Gəncə şəhər baş polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində koronavirus testinin nəticəsi pozitiv çıxan şəhər sakinləri Ulduz Allahverdiyeva və övladı Taleh Allahverdiyev ev şəraitində müalicə almalarına baxmayaraq karantin qaydalarını çoxbucaqlı şəkildə pozaraq yaşadıkları ünvanları tərk etmələri aşkarlandı. Müəyyən edilmiş tibbi prosedurlar gözlənilməklə həmin şəxslər yaşadıkları evə göndərilib. Fakla-bağla araşdırmalar davam etdirilir.